işğaldan azad olunmuş ərazilərdə görülən işlərlə bağlı bir telefon bağlantımız da olacaq. Milliyyət vəkili Sahib Aliyev bizi xəttə gözləyir. Salam Sahib müəllim, sabahınız xeyir. Sabahınız xeyir. İşğaldan azad olunmuş ərazilərdən vaxtaşırı reportajlar çəkirik, təqdim edirik və görülən işlər barədə məlumat veririk. Ümumiyyətlə, bu işğal dövründə ermənilər ancaq talançılıqla məşğul olublar və kifayət qədər talayıblar həmin əraziləri. İndi yeni texnologiyaların tətbiqi ilə bərpa olunur. Sizcə bu bərpa, bu ərazilər inkişafda digər bölgələrə çata biləcəkmi? Mən düşünürəm ki, hazırda elə bir reallıq var ki, nəinki həmin bölgələr digər bölgələrimizə çatacaq. Hətta bu baxımdan digər bölgələrimiz üçün örnək olacaq. Bilirsiniz ki, o işğaldan azad olunan torpaqlarımızın əksəriyyəti belə deyək, aqrar təyinatlı torpaqlardır. Hı -hı. Və təcrübə də göstərir ki, o yerdə yüksək məhsuldarlıq əldə etmək olur ki, birincisi təsərrüfat böyük təsərrüfatdır. Yəni özəlləşdirmədən sonra, ilkin özəlləşdirmədən sonra Azərbaycanda kimi xırda yox, daha böyük təsərrüfatlar olanda daha yaxşı məhsuldarlıq əldə olunur. Və ikincisi də innovasiya o zaman daha yaxşı tətbiq oluna bilər ki, təsərrüfatlar böyükdür. Çağdaş texnologiyanın tətbiqi, təsərrüfatlar nə qədər böyük olarsa o dərəcədə asan olur. Bu reallığı eyni zamanda da dövlətimizin artıq o təzə özəlləşmə başlayanda olan dövlət olmadığını, iqtisadi qüdrətinin çoxartdığını və eyni zamanda bu aqrar komplekslərin yaradılmasıyla böyük təcrübə əldə edildiyini göz önünə gətirərək demək olar ki, bəli, bu yerlərdə üstəlik ağıllı və yeni çağdaş idarəçiliyin, şəffaf idarəçiliyin tətbiqi ilə biz daha uğurlu nəticələr əldə edə biləcəyik. Ağıllı kənd konsepsiyasından da biraz danışaq. Ağıllı kəndin o üstünlükləri nədəndir və hansı standartlara uyğunlaşdırılacaq ümumiyyətlə? Belə bir standartlar varmı bizdə? Bilirsiniz, ümumiyyətlə ağıllı kənd və yaxud da ağıllı şəhər modeli o deməkdir ki, kənddəki ekoloji təmizlik, kənddəki apava və şəhər rahatlığı, yeni texnologiyaların, smart texnologiyaların, bir sıra hallarda 5G texnologiyaların tətbiqi ilə bir araya gətirilir. Və artıq bilirsiniz ki, bu yöndə addımlar atılıb. Mən xatırlayıram ki, hələ cənab prezident 2007-ci ildə Koreyada səfərdə olarkən bu ağıllı şəhər, ağıllı kənd modeli ilə maraqlanırdı. Dövlət bu yöndə öz əlində nə gəlirsə onu edəcək, amma onu da unutmalı deyilik ki, ağıllı kənd və ağıllı şəhər eyni zamanda da məmurlara yanaşmada ağıllı idarəçilik, əhalidən söhbət edirsə ağıllı davranış, ağıllı yüksək mədəniyyətə dayanan bircə yaşayış qaydalarını tələb edir. Sahib bəy, bir də işğaldan azad olunmuş ərazilərə qayıdacaq vətəndaşlarımızın bir qayğısı da iş məsələsidir. Yəni, həmin ərazidə onların iş imkanı necə olacaq? Gəlir mənbələri? Təbii ki, iş imkanları yaradılmadan heç kim ora köçürüləsi deyil və bu haqda cənab prezidentin özünün açıqlaması da var və mən də olan məlumata görə ümumiyyətlə hökumətin hazırda hazırladığı layihələrin içərisində başda ilk növbədə ora köçəcək insanların işlə təmin olunması məsələsi durur. Ümumiyyətlə bu infrastrukturdur, şəhər salmadır, kənd salmadır və iş yerinin açılmasıdır. Bunlar zəncirvari proseslərdir, bunlar planlı şəkildə reallaşdırılmalıdır. Bu haqda dövlət başımızın özündə açıqlaması var və Zəngilanın timsalında biz gördük ki, orada bilirsiniz ki, artıq ağırlı kənd, ilk ağırlı kənd layihələrinə orada start verilib, Səfir Nəmsağalı kəndində və bununla paralel olaraq orada artıq çavuşçılıq firmasının digər aqrar təsərrüfatların yaradılmasından da söhbət gedir ki, ora köçən insanlar çatan kimi işlə təmin olunsunlar. Təşəkkürlər, çox sağ olun, Sahib Aliyev idi bizimlə telefon xəttində.